Azərbaycan Respublikasının Prezidenti yanında bilik fondu ilə Azərbaycan Respublikasının Mədəniyyət və Turizm Nazirliyinin Mədəniyyətşünaslıq üzrə Elmi Metodik Mərkəzi arasında anlaşma memorandumu imzalandı. Bilik Fondunun icraçı direktoru Oktay Səmədov, Prezident İlham Əliyevin ölkəmizdə mədəniyyətin inkişafına, bu sahədə böyük əmək sərf edən insanlara diqqət və qayğısından bəhs etdi. İcraçı direktor fondun fəaliyyəti haqqında mərasim iştirakçılarına geniş məlumat verərək bildirdi ki, 2017-ci ildə Bilik Fondunun mədəni maarifləndirmə proqramı üzrə layihələrin həyata keçirilməsində uğurlu əməkdaşlığın inkişafı daha səmərəli nəticələr əldə etməyə imkan verəcək. Mədəniyyətşünaslıq üzrə Elmi Metodik Mərkəzin müdiri Asif Usubəliyev öz növbəsində səmimi dəvətə görə təşəkkürünü bildirərək rəhbərlik etdiyi qurumun strukturu və həyata keçirdiyi layihələr haqqında danışdı. Mərkəzin fəaliyyətində Bilik Fondunun maarifləndirici məqsədləri ilə üst-üstə düşən məqamları vurğulayan Asif Usubəliyev insan kapitalının hər tərəfli inkişafı üçün ölkə rəhbərliyinin qarşıya qoyduğu hədəflərin bu sahədə işbirliyinə geniş meydan açdığını da diqqətə çatdırdı. Sonra tərəflər arasında anlaşma memorandumu imzalandı. Sənədə əsasən, Azərbaycan mədəniyyətinin tətbiqi və təbliği istiqamətində respublikada və xarici ölkələrdə mühazirələrin, tədbirlərin təşkili və keçirilməsi, müxtəlif aktual mövzularda müştərək elmi nəzəri və elmi praktik konfranslar, simpoziumlar, elmi seminarlar, dərmi masalar və müzakirələr keçirməklə mütəxəssislər arasında bilik və bacarıqlar mübadiləsinin təmin olunması, gənc mütəxəssislər arasında qabaqcıl təcrübənin öyrənilməsinə şərait yaradılması, gənc mədəniyyət işçilərinin hər tərəfli inkişafına və dünya görüşünün zənginləşməsinə stimul yaradan layihələrin icrası nəzərdə tutulur. Cənab Prezident bildiyimiz kimi 2017-ci ili İslam Həmrəyliyi ili elan etmişdir və bu istiqamətdə də İslam ölkələrinin mədəniyyəti Azərbaycanda, Azərbaycan mədəniyyəti İslam ölkələrində təqdim olunması. Bu istiqamətdə biz elmi metodik mərkəzlə birgə əməkdaşlıq etmək niyyətindəyik. Bu saziş bizi bir daha göstərir ki, biz hədəflərimiz eynidir, niyyətlərimiz eynidir və bizim tədbirlərin bir çox hallarda formatı da eyni olur. Mühazirələr, təlimlər, debatlar, diskussiyalar, yaradıcı insanlar arasında müsabiqələr, xüsusilə gənclərin Azərbaycan milli mənəvi dəyərlərinin, Azərbaycan mədəniyyətinin, Azərbaycan tarixinin, ədəbiyyatının, incəsənətinin təbliğində onların da rolunu nəzərə alaq ki, onlar da təbliğ edə bilərlər. Biz gənclərlə işləyəcəyik, biz işləyəcəyik mədəniyyət işçiləri ilə birgə. Düşünürəm ki, düşünməkdən daha çox əminəm ki, belə bir qurumla bizim əməkdaşlığımız olduqca faydalı olacaq. Hədəfimiz bəllidir. Əhalinin maarifləndirilməsi, milli mədəniyyətinin qorunması, bilik və səviyyənin artırılması və bu istiqamətdə sözsüz ki, potensialların birləşdirilməsinə zərurət var. Bizim bilik fondu ilə bir yerdə kifayət qədər ortaq mövzulara əsasən biz birgə keçirə biləcəyimiz tədbirlər yəqin siyasi təsdiq olunacaq və bu haqda böyük ehtimalla mətbuata məlumat veriləcək.